ABŞ-da silahlı zorakılıq epidemiya həddinə çatıb. Mən həqiqətən qorxuram. Bir çox Amerikalı bu vəziyyətdən boğaza yığılıb. Ölkədə silah hüquqları və silaha nəzarət qanunları ilə bağlı fikir ayrılıqları olsa da, son vaxtlar məktəb, supermarket və icma daxilindəki paradlarda baş verən kütləvi açmalar silah zorakılıqlarının azaldılmasına kömək edə biləcək bəzi texnologiyalara diqqət cəlb edib. Mən insanların üz tanıma texnologiyasından istifadə etdiklərini gördüm və öz-özümə sual etdim. Silahları aşkar etmək üçün mövcud təhlükəsizlik kameralarından istifadə etsək necə olar? Mike Laffey'nin rəhbərliyi etdiyi Zero Eyes şirkəti silah axtarmaq üçün mövcud təhlükəsizlik kameralarından alınan məlumatları təhlil etmək üçün süni intellektdən istifadə edərək silahlını üzə çıxaran proqram hazırlayıb. Proqram təminatı silahın olduğunu müəyyən etdikdən sonra biz əlaqə düyməsini vururuq və bu xəbərdarlıq müştərilərimizə və eyni zamanda 9-1-1-ə göndərilir. New Jersey ştatında yerləşən Rancocas Valley Regional Liseyi proqramdan ilk istifadə edən müştəridir. Məktəbdə bu texnologiya vasitəsilə silahlı zorakılığa dair təlimlər zamanı silahlı şəxs 90 saniyə ərzində aşkar edilib. Bu texnologiyadan istifadə edilmədiyi təlimlə müqayisədə 2 dəfə az vaxtdır. Bu hallarda bütün səylər vaxtı minimuma endirməkdən ibarətdir ki, bu da itkiləri minimuma endirir. Daha böyük ictimai yerlərdə isə Evolve Technology şirkətinin qapılarından istifadə edilir. Bu qapılar silahı tez bir müddətdə ortaya çıxaran, millimetr dalga sensorlarından istifadə edən skanerlər və digər texnologiya ilə təchiz olunub. Biz telefon və odlu silahı tapmaq və bir-birindən ayırt etmək üçün süni intellekt kimi qabaqcıl texnologiyadan istifadə edirik. Təkcə bu il ABŞ-da 300-dən çox kütləvi açma halı baş verib. Bu texnologiyalar daha çox açmaların qarşısını almağa zəmanət verməsə də, onlar ictimai yerləri təhlükəsiz saxlamaq səyləri sırasındadır.